Assalamu alaikum. Mənim adım Şərif Fərhad. Vebgis üçün 10-cu qrupdə oxuyuram. Oxubur gəlmə 4 ay oldu. Bu gün axırıncı dərs. 4 ay davamında bizə HTML, CSS, Bootstrap, JavaScript-ni öyrəndik. Bunların arasında ən qiyini Bootstrap. Damlaunsun adı Dilşad Abdullayev. Dərslərin üçün min qazaq. Damlauns dərslərin üçün tırıb. Ötükdədir. 4 ayın içində işləyən saytlardan birisini göstərəm. Bu saytın görünüş qısmı. Bir də Home About Service Reviews bölümləri var. Bu saytını Opt üçün yaratqıqma. Bunu backend qısmı yazılmaqan. Lübayadan bu saytını backend qısmını yazıb işlətcəb oladı. Pəstə informasiya bölümləri, bir də rəsimlərə animasiya bərk qıqma. Hazır məsələrə kod qısmını göstərəm. Mən bu kodlan HTML, CSS yardımı da yazıqma. HTML-də 279 kod yazdım, CSS-də 908 kod yazdım. Bu saytın yazışqı indi olmadı, mənə bir gün vaxtım yetdi. İndi bunu backendçilər şablon sifətində işlətcəb oladıq.